11-11-2025-ci il İslam təqvimindən Hicri 20 Cəmadil Əvvəl 1447-ci il Türkiyə məxsus C-130 təyyarəsi saat 9:50-də Trabzondan havaya qalxaraq saat 11:16-da Gəncəyə eniş edib. Planlaşdırmaya görə Azərbaycan vaxtı ilə 14:20-də havaya qalxıb 27 dəqiqə sonra Gürcüstan arasında qəzaya düşüb. Yəni 14:47-də və eyni saatda, eyni vaxtda Pakistanda, İslamabadda məhkəməyə girmək istəyən terrorist qarşısını almaq istəyəndə 14:30-da özünü partladıb. Bu da 14:47-də partladaydı. Nə baş verir? 14:47 1447-ci ildə baxırıq 14-cü surə İbrahim surəsi ayə 47 Allahın öz elçilərinə verdiyi vəddə xilaf çıxacağını sanma. Həqiqətən Allah qüdrətlidir, intiqam almağa qadirdir. Bu bir paranormal araşdırma idi. Mən təsadüflərə inanmıram. Allahın salamı, xeyir bərəkət olsun hər birinizə. Mühərriklər tam yerindədir, mühərriklərin. Bir daha əvvələ gedək o zaman. Bax, 3-cü dövriyədə təyyarənin göydə 3 yerə bölünməsi göstərilir. Orada bir də quyruq ayrılmır. Təyyarənin nə başı var? Baxın, saxlasın burada. Baxın, deşik gördünüz. Təyyarənin nə başı var, nə ayağı. Mühərriklər işləyir, problemlər işləyir. Parçaları havada uçur. Bəli, 3 hissəyə bölünür. Bu havada parçalanır. Bu gedən yer, baxın, hətta ortasından deşikdən otaq görsə, elə otaq kimi görsə açıqdır. Dağda qabağı da açıq. Qabağa da düşür bir dənə hissəsi. Bir də dala düşür, partlayışır. Tək quyruq qopmuyor. Təkrar bir də baxınsız görəcəksiniz. Burada proses havada olur. Özü qanadlar yerindədir. Qanadlarda da mühərriklərin pərləri də görünür. Diqqətlə baxın, tamaşaçılar hepsini görmürlər bizə. Amma böyük televiziyalardan çox böyük şəkildə bu görsəlir. Biz bunu tam böyütmüşük, burada görürük. Təkrar həmin bax, bir dənə gördünüz getdi sağa. Ortasıdır. Ancaq təyyarənin qanad hissəsidir. Bu qaz sağda gedən quyruq hissəsidir. Çox nazik bir hissə parça görünür. Bəli, gördünüz, oradan 2 nəfər qaldı havada. Baxın bura. Pər üstündə, pərlər üstündə. Görürsünüz, bu sağ tərəfi. İndi biraz kiçilsin, soldakı baş hissəni də görəcəyik. Sol tərəfi göstərin. Təyyarənin ortası qalır. Belə 3 yerə bölürsən təyyarəni. Bu arxa tərəfidir, bu təyyarənin qabaq tərəfidir. Bu tərəfə də düşür. Daha sonra zərblə yerə tutulduğuna orada artıq havada olanda o zərbəsini almışdır. Özdə ani bir partlayışdır. Yəni biz belə düşünürdük ki, partlayış quyruq hissəsi. Xeyr, təyyarə 3 yerə bölünür. Bu da yəni mən düşünürəm ki, sadəcə bir hadisə deyil. Mən o qədər diqqətlə baxmamışdım ona. Təyyarə baxın, arxasıdır. Onda Türkiyə mediasının yazdığı ehtimallar sizdə hak verirsiniz ona müəyyən dərəcədə? Heç nə yoxdur. Orada texnikalar olsaydı, o texnikalar da tökülərdi. Bax, elə maraqlısı oldu ki, həm də bu çox kiçik, nazik bir hissə kimi. Bunu biraz böyütsünlər. Yəni bir də fon verirsinlər, mən hissələr göstərim. Həm arxa tərəf, həm qabaq tərəf.